Qarabağ Neftçi qarşılaşmasında idman Azərbaycan kanalı canlı yayında sizə təqdim olunacaq. Lorenzo Becilio, Becilio solca ötürmə verdi. Da Silva, Da Silva cərimə açısına daxil ola bilər. Da Silva, Da Silva'nın qapı qarşısı ötürməsi. Başla qapıya zərbə və gol! Gol hesabı aldı. Hakim mərkəzi göstərir. Oyundan gələn vəziyyəti yox idi və golun müəllifi Subotic olur. Da Silva'nın bu golu ki xüsusi əməli qeyd etmək lazımdır. Oyunun 52-ci dəqiqəsi Qəbələ 1-0 hesabı ilə önə keçir. Leonardo da Silva'nın ötürməsi və Daniel Subotic hesab açdı. Bir daha gəlin episodun təkrarını izləyək. Da Silva əlbəttə ki sol cəhətdə əli oynayır. Qırtımovdan sıyrılır. Topu qapı qarşısına ötürür və Subotic topa toxundu, toxunmadı. Çox maraqlı bir məqamdır. Gəlin bir daha diqqətlə izləyək episodun təkrarını. Da Silva topu qapı qarşısına tam ötürür. Bəli, çox mənim üçün də müəmmalıdır. Donat Kiso'dan irəli ötürmə. Dragan Çeran. Rəşad Eyyubov. Çeran. Çeran topu irəli ötürür. Rəşad Eyyubov qapçılı özbə öz qala bilərdi. Amit Quluzadə və avtogol. Amit Quluzadə topu öz qapısından keçirir. Oyunun 64-cü dəqiqəsində hesab bərabərləşir. 1-1. Amit Quluzadənin avtogolu. Komandası kömək etmək istəyərkən Amit Quluzadə topu öz qapısından keçirir. Hesab bərabərləşir. 1-1. Bəli, bəzən belə də hallar olur futbolda. Amit Quluzadə məhz ikinci hissədə meydana daxil olmuşdu və meydana daxil olduqdan sonra episodun təkrarını izləyirik. Bəli, topu tam elə bir zonaya göndərdi ki, artıq qapçı Türkeviç də irəli çıxmışdı və topu geri qaytara bilməzdi. Türkeviç, Levin topu geri qaytara bilmədi və Amit Quluzadə təhlükəni soruşdurmaq istəyərkən Qarabağ Neftçi qarşılaşmasında idman Azərbaycan kanalı canlı yayında sizə təqdim olunacaq. Lorenzo Becilio, Becilio solca ötürmə verdi. Da Silva, Da Silva cərimə açısına daxil ola bilər. Da Silva, Da Silva'nın qapı qarşısına ötürməsi. Başla qapıya zərbə və gol! Gol hesabı aldı. Hakim mərkəzi göstərir. Oyundan gələn vəziyyəti yox idi və golun müəllifi Subotic olur. Da Silva'nın bu golu ki xüsusi əməli qeyd etmək lazımdır. Oyunun 52-ci dəqiqəsi Qəbələ 1-0 hesabı ilə önə keçir. Leonardo da Silva'nın ötürməsi və Daniel Subotic hesab açdı. Bir daha gəlin episodun təkrarını izləyək. Da Silva əlbəttə ki sol cəhətdə əli oynayır. Qırtımovdan sıyrılır. Topu qapı qarşısına ötürür və Subotic topa toxundu, toxunmadı. Çox maraqlı bir məqamdır. Gəlin bir daha diqqətlə izləyək episodun təkrarını. Da Silva topu qapı qarşısına tam ötürür. Bəli, çox mənim üçün də müəmmalıdır. Sanki zədələn futbolçu ancaq Rəhim Əsanovun ayağı durmasını istədi və ilki Qırtımov ayağı durur. Amit Quluzadə. Amit Quluzadə əncəl meydançı istiqamətində daha bir ötürməsi. Niyası. Ebesilio. Ebesilio topu qapı qarşısına ötürür. Başla qapıya zərbə və gol! Subotic! Subotic və Subotic! 93-cü dəqiqə. Daniel Subotic'in qolu. Artıq oyunun başa çatmasına 20 saniyə qalmış. Daniel Subotic. İnanılmazı gerçəkləşdirir Subotic. Hər kəsi. Hər kəsi. Ümidini itirdiyi bir vaxtda və Daniel Subotic'in bədəndəki saysız hesabsız dövmələri görürsünüz. Subotic kameralara özünə məxsus şəkildə sevincini bildirir. 93-cü dəqiqə Subotic. Epizodun təkrarı Lorenzo Becilio'nun ötürməsi və budur oyunun qəhrəmanı Daniel Subotic'dir. Şübhəsiz oyunun qəhrəmanı Subotic'dir. Subotic sarı vərəqə ilə cəzalanır. Təbii ki, formasını çıxarır. Başaçılar, bununla da Qəbələ şəhər stadionundan canlı yayımızı başa vururuq. Və siz vurulan qolların təkrarını izləyirsiniz. Əvvəlcə Subotic'in qolu Çini ilə vurduğu qol hesab açıldı və daha sonra ikinci hissədə Amit Quluzadə 64-cü dəqiqədə topu öz qapısından keçirdi. Hesab 1-1 oldu və nəhayət 93-cü dəqiqədə səhniyə Daniel Subotic çıxdı. Oyunun qəhrəmanı Subotic başla əla.